Salam qızlar, gəlin sizə bu günlərin bu limonların toxunmasını göstərim. Deməli, sırf bu limonları burada yarnar cins sabundan toxunmuşam. Deməli, bunlar 3,5 3,5 mm milçə ilə toxudum. Bunları isə 3 nömrə millimetr milçə ilə toxudum. Fərq orasındadır ki, 3 ilə toxuyanda çox bərk alınır, 3,5 ilə toxuyanda qəşəng yumuşaq alınır. 3 ilə toxunan bərk olanları çanta, sumka, kaşalok üçün istifadə edə bilərsiniz motivləri. Bunları isə geyim əşyası, adyal filan üçün toxuya bilərsiniz. Əslində sxemə görə limonun özündən sonra bircə sıra kvadrat var. Burada ikinci sıra kvadratı mən özüm əlavə eləmişəm. Bu istəyə görədir. İstəsəniz artırarsınız, istəsəniz belə istifadə edərsiniz. İstəsəniz daha çox miqdarda kvadrat toxuya bilərsiniz bunun ətrafına. Gəlin başlayaq. Deməli, 2 sapdan istifadə edirik və bitənə qədər sapların heç birini kəsmirik. Bu da çox maraqlı bir şeydir. İndi baxarıq. Buna necə toxunur? Bir dənə bunları nümunə kimi göz qabağında saxlayaq burada. Bugünkü limonumun birini bundan rənglə toxuyacağım. Çünki bu rəng də mənə onsuz da lazımdır. Videoda çəkirəmsə elə bir dəfəlik bu rəngdə eləyim hazır olsun. 3,5 ilə toxuyacağım milçə ilə. Deməli. Kamera açdıraq. Okay. Limonumuzun ağını əslində limonun indi aydın məsələdir, içinin ağı məsələsi. Onu həmişə ağ saxlayıram mən. Burada gördüyünüz kimi limonun sarısını isə fərqli rənglərdə də eləmək olar. Maraqlı bir görüntü əmələ gəlir. Buradakı kimi. Amma rəngləri istədiyiniz, fantaziyanızın istədiyi şəkildə dəyişə bilərsiniz. Bir də limonun özünü toxuyub bitirəndən sonra bu yumru hissəsini, kvadratı artıq tam fərqli rəngdə eləyə bilərsiniz. Bu da şəxsi seçim məsələsidir, zövq məsələsidir. Baxın. Deməli, başlayırıq ağ rəngdən. Deməli, birinci sıranı indi başlayırıq toxumağa. Zəncir halqası yaratmaq lazımdır. Necə bunu eləyirəm? Həmişəki kimi sapımı belə tuturam əlimdə. Milçə ilə ilk ilməni yaradıram. Bu bizim ilk ilməmizdir. İlk ilməni heç vaxt saymırıq. Bir də nə qədər toxumuş olsaq belə, milçənin üstündəki ilməni də heç vaxt saymırıq. Bunu yadımızda saxlayaq. Burada 4 dənə zəncir toxuyuram. 1, 2, 3, 4. Bu 4 dənə zənciri halqaya bağlamaq lazımdır. Belə halqa olsun. Ən birinci zəncirin içinə keçirəm. Sap alıb çıxardıram. Milçənin üstündə 2 dənə ilmə var. Sol ilməni sağ ilmənin içindən keçirdirəm. Belə. Bu şəkildə mən halqamı bağladım. Baxın, bu da halqanın mərkəzi. Bu hələ birinci sıra deyil. Birinci sıranı bu halqanın ətrafına toxuyacaq. Bunu birinci sırada bizə lazımdır toxumaq 16 dənə atmasız sütun. Atmasız sütun nədir? İndi onu göstərəcəm sizə. Deməli, bu olduğumuz yerdən bir dənə zəncir toxuyuruq. Sonra keçirik halqanın mərkəzinə belə. Arxa tərəfdən sap alıb çıxardırıq ön tərəfə. 2 dənə ilməmiz var. Milçənin üstündə. Sap alıram, hər ikisini birlikdə toxuyuram. Bu bizim ilk atmasız sütunumuzdur. Elə buradaca həmin bu atmasız sütunun başına, baxın, gəlin göstərim sizə. Bu bizim atmasız sütunumuzdur. Bu da onun başındakı bu hörükdür, bu zəncir. Bura mən marker keçirdəcəm indi. Yəni bilək ki, bu bizim birinci sütunumuzdur, atmasız sütunumuzdur. O birilərinin də sayını itirməyək.
Tak, deməli, birincisi hazırdır, getdik. İkincisini toxuyaq, yenə gedirik halqanın mərkəzinə, sap alıb çıxardırıq. İkisini bir yerdə toxuyuruq. Çox məsləhət görürəm ki, bu limonu toxuyarkən ilmələri boş eləyəsiniz. Çox lazımdır. Çünki əsas da son 2-3 sıranı toxumaq üçün bizə mütləq şəkildə lazımdır ki, bir əvvəlki sıra boş toxunmuş olsun. Getdik. Tak, bu 2 idi, bu 3 olacaq. 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 15 dənəsini toxuyub əlimizi saxlayırıq. Bizə əslində 16 dənə lazımdır. Əslində bizə 16 dənə bu hörüklərdən lazımdır. Hər sütunun başında, baxın, belə hörüklər var. Mən buna hörük deyirəm. İlmədir, zəncirdir. Başım, hörük deyək. Bir də V hərfi deyə bilərik. V-yə oxşuyur belə. Mən özüm diqqətsizəm deyə hər sıranın sonunu mütləq yoxlayıram. Sıranı bağlamamışdan əvvəl yoxlayın özünüzü. Hər ehtimala qarşı. Bu marker olan, markerin tutduğu birinci sütunun başındakı ilməkdir. Birinci hörüyümüz. Birinci sütun. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Düzdür. Deməli, 15 dənə belə toxuyuruq və indi sıramızı bağlayandan sonra bizdə bu 16-cı hörük də əlavə olunacaq belə. Bunu da necə bağlayırıq? Baxın. Burada əvvəldə bir dənə zəncir toxumuşduq, onun böyrünə lazımdır. Bu marker olduğu yer, görün belə eləyim. Markerimiz bizə birinci sütunu göstərir. Bu birinci sütunun bu V'si, bu hörüyü hara gedir? Bax, bura dibi. Bu burada yerləşir. Bunun içinə belə keçirik. Bir yarısını götürürüm. Belə. Gəlin bir də göstərim. Belə daha yaxşı görsənir. Tak. Bu bizim birinci bir atmasız sütunumuz, bir atmasız atmasız sütunumuz. Deməli, bu sütun bu zəncirin içindən çıxır. Bunun da içinə belə keçirəm. Belə. Sap alıb çıxardıram. Buradan da sol ilməni sağ ilmənin içindən keçirdirəm. Və bu oldu bizim 16-cı hörüyümüz. Bax bu. İstəsəz saya da bilərsiniz. Gəlin sayaq. Deməli, bu quyruq hansı hörüyün içindən çıxırsa, o bizim 16-cı zəncirimizdir. Hörüyümüz. Bu da birincisidir. Sayırıq yenə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. Əla. Okey. Markerimizi buradan çıxardırıq. Bu ağ sapı da biraz çox çıxardırıq, sürüşüb çıxıb sökülməsin. Bu sapı, yumaqdan gələn sapı kəsmirik hələ ki. İndi yeni rəngi əlavə edirik. Normal limon istəyirsinizsə toxumaq, sarı rəngdən istifadə edin. Mən bunu toxuyum.
birinci sıranı bitirmişik burada. İndi ikinci sıraya başlayırıq. İkinci sıraya da sarı ilə ya da ki başqa rənglə başlayırıq. Deməli, həmin bu 16-cı belə göstərim. Bu 16-cı ilməni bağladıq. Buradan sap çıxır. Bu yox. Bundan dərhal gələn sol tərəfdəki hörüyün içinə keçirəm belə. Yeni rəngimi əlavə eləyirəm. Sadəcə heç bir düyün eləməmişəm. Buradan çıxardıram. Çıxartdım. Yeni rəngimizi əlavə elədik. Baxın, görünüş budur. Bu ağ sap qalır qıraqda. Buna hələ ki dəymirik. Kəsmirik də. Yadımızdan çıxmasın, kəsmirik. Quyruqları uzun qoysaz yaxşı olur. Olduğumuz yerdən 2 dənə zəncir toxuyuruq. 1, 2. Sonra həmin bu zəncirləri çıxartdığımız yerə, nöqtəyə, bura 2 dənə bir atmalı yarım sütun toxuyuruq. Bir atmalı yarım sütun nədir? Başa salacağım. Həmin bu 2 zəncir, indi toxuduğumuz 2 zəncir də bir dənə bir atmalı yarım sütun kimi sayarıq. Deməli, bir atmalı yarım sütun nədir? Sap alıram, bir dəfə sap alıram milçənin üstünə. Gedirəm yenə həmin bu yerə. Sap alıb çıxardıram önə. Milçənin üstündə 3 dənə ilmə var. Sap alıram və bunların üçünü, hamısını birlikdə toxuyuram. Bu bizim bir atmalı yarım sütunumuzdur. Bir dəfədən sap alıram. Gedirik bu lazımlı yerə. Sap alıb çıxardıram. Və sap alıram. Bu üçünü birlikdə toxuyuram. Belə. Gördünüz? İndi deməli bu 3 dənə sütunu bura toxuduq. Bundan sonra gələn bu hörüyü, veyni buraxırıq. Ondan sonrakının içinə keçirik və burada elədiyimizi eləyirik. Yəni burada nə elədik? 3 dənə bir atmalı yarım sütun toxuyuruq. Düzdür, burada sıranın əvvəli idi deyə zəncirlə başladıq, amma bunu da sütun kimi sayırıq. Deməli, növbəti gələn bu hörüyü buraxıram. Bunun içinə yarım sütunlarımı toxuyuram. Burada da çalışın, boş eləyin. Bütün ilmələri, sütunları çox məsləhətlidir. İndi sonradan prosesdə görəsiniz niyə. Belə sıranın sonuna qədər toxuyuruq. Birini buraxırıq, növbətinin içinə yenə eyni şeyləri toxuyuruq. 3 dənə bir atmalı yarım sütun. Bunu buraxıram, keçirəm bura. Deməli, bu ləkəyə oxşayan bir şey əmələ gəlir. Bundan bu sırada 8 dənə olmalıdır. 1, 2, 3, 4-cünü də indi toxuyuruq. Bunlardan 8 dənə toxumaq lazımdır.
saxlayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Düzdür. Da, ikinci sıranı bitirdik və ikinci sıranı bitirmək üçün burada bir manipulyasiya eləmək lazımdır. Sapların yerləşdirilməsi ilə bağlı diqqətlə baxaq buna. Deməli, baxın, bu bizim nanə rəngi sapımız, bu da bizim ağ sapımız. İkinci sıranı, baxın, şeyləri toxuduq. İndi bunu bağlamaq üçün bu sapı, bu ilməni qabaqda saxlayıram belə. Ağ sapın yumaqdan gələni hissəsini də arxada saxlayıram belə. Okey. Deməli, indi biz bu sıranı nanə rəngi bağlayırıq. Nanə rəngi sıranı bağlayırıq bu cürə. Qabağa eləyim. Deməli, biz 3 dənə zəncirlə başlamışdıq da, düzdür. 1, 2, 3. Üçüncü yuxarı zəncirin içinə belə keçirəm. Sap alıb çıxardıram. Sol ilməni sağ ilmənin içindən keçirdirəm belə. Bunu da dartıram belə uzun. Baxın, belə bir görüntü əmələ gəldi. İndi üçüncü sırada biz ağ sapla toxumağa başlayırıq. Bu halda da həmin bu nanə rəngi sapı necə yerləşdiririk? İndi baxın, ikinci sıranı bitirdik, üçüncü sıranı toxumağa başlayırıq. Üçüncü sıranı ağ sapla toxuyuruq. Deməli, üçüncü sıranı ağ sapla toxumaq üçün bu nanə rəngi sıranı həm bu ilməsini qabağa keçirdirəm, həm də yumaqdan gələni qabağa keçirdirəm. Bunların ikisini də birlikdə belə sola tərəf əyili saxlayıram. Hələlik belə. Bunu da götürürəm, başlayıram toxumağa. Bu ağ sapı biraz dartaq, ilməmiz kiçilsin, çünki çox yekədir. Bu sapı yerləşdirməsi də çox vacibdir. Ona görə belə detallı göstərirəm. Okey, baxın, bu aradan belə çıxır ön tərəfdən. Biraz da daraldırıq. Bu ağın milçənin üstündə hündürlüyü nə qədər olmalıdır? Bax, bu ləhçəklərin üstündən 1-2 mm yuxarı çıxmalıdır. Okey. Montajı mən biraz da boş eləyərəm. Elə burada, baxın, bu əlimdə artıq ağ sapı saxlamışam. Ağı toxuyuruq. Üçüncü sıranı toxuyuruq, ağ sapla toxuyuruq. Bu da burada sol tərəfdə durub özü üçün nanələr. Buradan belə, baxın, sap alıb keçirdirəm bu ilmənin içindən. Bu durdu belə. 1, 2, 3. 3 dənə zəncir toxudum. İndi bu nanə rəngində olan ucları qabaqda saxlamışdıq. İndi bunu biraz sürüşdürək, sağ tərəfə saxlayaq, bizə mane olmasın. Bunu uca yaxınlaşdırmaq lazımdır. Deməli, baxın, burada neyinirik? Biz bu ikinci sırada bu nanə rəngli ləkəklərin arasında, baxın, bir ilmə buraxmışdıq. İndi biz o həmin buraxılmış ilmələrin içinə toxuyuruq. Burada elə olduğum yerdən gəlirəm. Elə tutum görsənsiniz, baxın. 3 zənciri toxudum. Gəlirəm düz bura bunun içindən belə keçirəm. Arxadan sap alıb çıxardıram ön tərəfə və bunu genişləndirirəm belə. Bu ləkəyin hündürlüyündən biraz yuxarı çıxmalıdır. Burada da sap alıram. Bu iki ilməni birlikdə toxuyuram. Belə. Gördünüz? Burada da belə bir körpücük yarandı. Getdik. 1, 2, 3 zəncir və yenə gəldim. Sap falan almırıq milçənin üstünə, elə olduğumuz yerdən gedirik bu buraxdığımız ilmənin içinə. Sap alıb çıxardıram. Dartırıq belə
hündürlüyü lazım olan qədər. Sap alıram, bu ikisini bir toxuyuram. 2, 3. Yenə bura gedirəm. Sap alıram, çıxardıram ön tərəfə, dartıram. Sap alıram, toxuyuram. Bunun belə boş durmağı bizə rahatdır. Çünki növbəti sıraları toxuyandan sonra bu uğurtsuzdur, bu belə sıxılacaq. Ona görə limon lap da büzüşüb sıxılıb bərk olmasın deyə burada bunları boş saxlamaq lazımdır. Amma nə qədər boş saxlamaq lazımdır, onu artıq öz əlinizin sıxlığı ilə bilərsiniz. Ancaq və ancaq toxuyandan sonra biləcəksiniz. Ay, tak getdik. Bunu davam eləyək. 1, 2, 3. Baxın, sona çatırıq artıq. 1, 2, 3. Deməli, bunu harda başlamışdıq? Baxın. Bu uzatdığımız ilmə baxın, buradan çıxır. Elə burada bərkidirik. Bunu yenə belə uzadırıq və saxlayırıq belə. Bu nanə rəngi qabaqdaydı, qabaqda saxlamışdıq. Burada durmalıdır. Hələ ki, görünüş belədir. Bu da 3-cü sıramız. 3-cü sırada bu körpücükləri yaratdıq. Okey, keçirik 4-cü sıraya. 4-cü sırada nə edirik? Baxın, bu momentə qədər sapları artıq dəyişmişik. Fərqli saplarla sıra toxumuşuq. Amma heç birini kəsməmişik, okey? 2 yumaqdır, belə qabağımızda saxlayırıq. Növbəli şəkildə sapları dəyişirik, amma kəsmirik. İndi bu ağ sapı biraz belə uzadıram, qoyuram arxaya. Həm bu ilməni, həm də yumaqdan gələni atırıq arxaya. Hələ ki, bunlar bizə lazım deyil. Və başlayırıq bu nanəni toxumağa. Deməli, buradan belə keçirdim. Bu ilməni azaldaq. Deməli, bu olduğumuz yerdən biz indi 4-cü sıranı başlayırıq toxumağa. Elə ki, bu limonumuzun məhdini böyüdürük indi. Burada bu sarı var. Elə bunun yarısını toxumuşuq. İndi bunun ikinci yarısını toxuyacaq. Buradan 1, 2 zəncir toxuyuruq. Bu 2 zənciri bir dənə bir atmalı yarım sütun kimi sayırıq. Bu limonu demək olar ki, yarım sütunlarla toxuyuruq ancaq. Yaxınlaşdıraq. İndi burada nə edirik? Baxın, biz burada 3 dənə bu ləçəklər var. 3 dənə sütun toxumuşduq. İndi hər bu 3 sütunun üstünə yeni bir şeylər toxuyuruq. Deməli, birinci sütunun üstünə bir dənə də sütun toxuyuruq. Yarım sütun ikisi də. İkinci yarım sütunun ortadakının üstünə 2 dənə yarım sütun toxuyuruq. Getdik. Deməli, sap alıram. Keçirəm bu sütunun başına. Belə. Amma bu körpücüyə dəymirik. Bu körpücüyü arxada saxlamalıyıq. Okey? Bu arxada qalacaq belə. Sap alıram. Bunu da qəşəng geniş eləyin qızlar. Deməli,
Sap alıram, bu üçünü bir yerdə toxuyuram. Yarım sütunu toxumağa da başa salmıram detallı şəkildə, artıq başa salmışam çünki əvvəldən. Sap alıram, eyni bura bir dənə də sütun toxuyuram. Yarım sütun. Qəşəng genişləndirin. Və sap alıram, bu üçüncü yarım sütunun başına bir dənə yeni yarım sütun toxuyuram. Baxın, belə bir şey oldu. Buradan bir zəncir toxuyuram. Baxın, arxada görüntü nətərdir? Bu körpücük burada boş qalıb. Burada rahat bu körpücüyü, çünki sonra işlədəcəyik. Bizə lazımdır, boş qalmasın. Getdik. Getdik növbəti kiçik ləkəyimizi böyütməyə. Bunu buradan biraz sürüşdürürük. Bu birinci sütunun başını görək. Bu 1, 2, 3 dənə sütun var. Bu kənarlardakının üstünə, hərəsinə bir dənə yarım sütun toxuyuruq, ortadakına 2 dənə. Bayaq elədiyimizi getdik. Bunu buradan, bu ağı buradan kənara çəkin, bu sütunu da başındakını da görəsiniz, problem deyil. Bu körpücüyü yenə arxada qoyuruq. Bu bir. Getdik növbəti ortadakı sütunun başına. Bura 2 dənə sütun toxuyuram. Bu bir. Bu da 2. Və üçüncü bu sütunun başına bir dənə sütun toxuyuram. Növbəti yerə keçməmişdən əvvəl bir dənə zəncir məsafə alırıq. Baxın, arxada görüntü necədir? Bu. Burada boşluq var. Limonumuz da böyüyə-böyüyə gedir. Getdik dəlişin. Bunu çəkirəm. Sap alıram. Belə bura bir dənə yarım sütun. Bura 2 dənə yarım sütun. Bu bir, iki. İkisini də eyni yerə. Bu da üçüncüsü. Bir zəncir. Tak. Biraz sürətlənəcəm qızlar. Burada saplar qarışa bilər. Bundan ehtiyatlı olun biraz. Tak, bunu sürüşdürürüm bura. Körpünü arxada saxlayırıq.
Tak, baxın. Dördüncü sıramızı bitirdik. Arxada görüntü belədir. Körpücüklərimiz hamısı yerində. Tak. Deməli, burada sapları necə yerləşdirəcəyik? Keçirik 5-ci sıranı toxumağa. Ağ sapla toxuyacağıq. Deməli, bu ağ ilməni salıram qabağa. Baxın, buranı hələ bağlamamışam. Okay? 4-cü sıranı bağlamamışam hələ. Ağ ilməni salıram qabağa. Yumaqdan gələn ağ sap arxadadır. İndi götürürəm nanə rəngi sapı. Sıranı bağlayıram. Sıranı 2 zəncirlə başlamışdıq. İçinə keçib sıranı belə bağlayıram. Okay. İndi bir dəqiqə üzr istəyirəm. Üzr istəyirəm. Mesaj oxumalıydım. Deməli, sıranı bağladıq nanə rəngini. İndi bu nanə rəngindəki ilməni qabağa saxlayırıq, keçirdirik. Bir də yumaqdan gələni. Bunu bir dənə burada saxlayırıq. Okay. Baxın, hər ikisi belə qabaqdadır. Bu sap boşdur. Bu da burada ağ rəng. Deməli, ağ rəngi çəkib azaldıram ilməsini. Bu nanə buradadır hələ ki. Paho. Tak, okey. Bunu da müəyyən qədər geniş saxlayırıq. Yenə bax, bu hündürlüyün üstündən biraz çıxmalıdır 1-2 mm. Burada bir dənə sap alıb keçirdirik, toxuyuruq. Və dərhal bu nanə rəngində sapı keçirdirik arxaya, ikisini də birdən. Okay. Bunlar artıq burada arxada durmalıdır. Sağ tərəf eləyirik. Və biz indi həmin bax bu arxadakı körpücüklərin içinə yeni yarım sütunlar toxuyuruq. Hər körpücüğün içinə 4 dənə yarım sütun toxumaq lazımdır. Deməli, sap alıram. Keçirəm arxaya bura körpücüğün içinə. Sap alıb çıxardıram belə. 3 dənə ilmə var milçənin üstündə. Sap alıram. Üçünü birdən toxuyuram. Bu birincisi. Sonra yenə getdim bura. Bu ikincisi. Görün, buradakı sütunları lap boş elədim. Bayaqkilara nisbətən biraz da boş elədim. Sap alıram. Bu üçüncüsü. Bu da dördüncüsü. Görürsünüz burada nə yarandı belə. Və indi baxın, bu aradakı bu ağ var ha, ötəki sıradan. Bax, bu hardadır bunun dibi. Bu düz bura, bu bunun içinə. Biz 2 dənə yarım sütun toxumalıyıq ön tərəfdən. Sap alıram. Gedirəm bura. Arxa tərəfdən sap alıb çıxardıram ön tərəfə. Belə biraz dartırıq. Sap alıram, üçünü bir yerdə toxuyuram. Bu bir dənə də toxumaq lazımdır belə. Sap alıram, eyni bu yerə gedirəm. Gördünüz? İndi keçirəm yenə körpücüyə 4 dənə yarım sütun toxumağa. Sap alıram arxaya. Elə bir 4-ünü arxada, 4-ünü də ön tərəfdə toxuyub gedirik.
3, burada 4. İndi sap alıram, bura toxuyuram. Bu 1, bu da 2. Tak, biraz sürətlənek buradan. Ne kaçtı? Tak, neredeyiz burada? Düz dokun 1, 2, 3, 4. Sayıları mütləq yoxlayın. 4. Çünki sonra söküb təzədən toxumalı olacaqsınız. Bu limon biraz əziyyətli limondur, amma nəticəsini dəyər ona. Yaxınlaşırıq sıranın sonuna kızlar. Oy. Baxın, belə bir görüntümüz var. Tak, deməli sıranı necə birləşdiririk? Baxın. Bu birinci başlamışdığı. Bunun içine buradan köküne keçirik. Baxın ki, arxadan əlavə sapları götürməyəsiniz. Sap alıb çıxardıram belə. Sol ilməni sağ ilmədən keçirdirəm. Burada saymaq lazımdır. Burada o bir sırada sayarıq necə bu. Yəni bunlardan, bu başdakı hörüklərdən 48 dənə olmalıdır cəmlikdə sıranı bağlayandan sonra. Tak. Burada 5-ci sıranı bitirdik. İndi 6-cı sıraya keçirik. 6-cı sırada
bu nanəni işlədəcəm və ondan sonra artıq nanəni kəsəcəm, nanə rəngində sapım. O bizə artıq lazım olmayacaq. Həmin bu 6-cı sırada baxın bu düz xətt əmələ gətirəcəyik burada. Okay? Həmin bu düz xətti atması sütunlarla yaradacağıq. Onu da arxaya toxuyacaq. Və bu 6-cı və 7-ci sırada ən yorucu sıralardandır bu limonu toxumada. Kaprizlidir. Okay, amma dəyər ona. Əlbəttə ki. Deməli, bu ağ sapımızı kənara eləyirik belə. O bojumu. Ümid edirəm ki, eşitmədiniz onu. Qonşulardan əcayib səslər gəlir. Okay, baxın. Bunun, bu ağ sapın ilməsini, bir də yumaqdan gələni birlikdə kənarda saxlayırıq. Həmin bu sonuncu bağladığımız bu hörükdə, hansının içindən ki bu ilmə çıxır, onu hələ ki kənara qoyuruq. Bundan dərhal sonra gələn bu hörüylə başlayırıq toxumağa. Özü də necə? Baxın, indi nanəmizə keçirik. Nanəmizi nə edirik? Biraz daraldıram bunu. İndi burada yaxınlaşdırmaq lazımdır. Sizə əzab-əziyyətli sıranın başlanğıcını göstərirəm. Deməli, dedik ki, bundan başlayırıq. Bu hörüyün arxasına baxırıq. Burada nə var? Bu var. Bir də bunun böyründəki bu var. Bu ikisinin içinə toxuyub bərkidəcəyik yeni sıranı. Okay. Deməli, bu bizim hörüklərimiz, V-lərimiz. Bu V-nin arxasında bu var. Başlanğıcda gəlin belə eləyək sıranı. Birinci birinə keçirəm. Bunu çıxardıram. Bu nanəni bunun içindən keçirtmək lazımdır. Keçirdəndən sonra bunu daraldırıq. Nanəni çəkib daraldırıq. Və burada bir dənə zəncir toxuyuram. Eyni bu yerə bir də gedəcəm indi. Baxın. Necə göstərim, rahat görsənsin. Bunu hardan salmışdıq? Birinci çıxartdığımızı. Bura keçirəm. Və böyründəkini götürürəm yenə. Bu dəfə ikisini götürürəm. Sap alıram. Çıxardıram. Bu ikisini bir toxuyuram. Bu bizim ilk atmasız sütunumuzdur. Yerindəcə markerimizi taxırıq. Çünki bu 48 dənəni sayanda bilək ki, bu birincisidir. Və getdik. İndi bunu toxuduq. Buna toxuduq. İndi bunun içinə toxuduq. Bu bizim V-miz. Çeviririk, bunun arxasına baxırıq. Bunun arxasında bir bu var. Bir də bu var qıraqda. Sap alıram, çıxardıram. Bunu da geniş eləyin. Okey qızlar. Atması sütunlarımızı burada geniş eləyirik. Sap alıram, toxuyuram. Okey, bunu da toxuduq. Keçirik bu birisi hörüyə. Bunu da çevirirəm. Bir bu var. Bir də bu var yanındakı. Sap alıram, keçirdirəm. Toxuyuram. Ona görə yorucudur ki, 2 dəqiqədən bir çevirmək lazımdır. Ora çevir, bura çevir. Buna da toxudum. İndi bunu yenə keçirəm.
İstəyirəm çox göstərim ki, vizual nə biləsiniz nə baş verir. Deməli, bunu götürürəm, bir də bunun yanındakini götürürəm. Bunu belə rahat götürmək üçün gərək həmin bu sıraları ağ sıranın bomboş toxuyasınız. Çünki adi sıxlıqda toxusanız, siz bu indiki toxuduğumuz 6-cı sıranı heç cürə bura yerləşdirə bilmərsiniz. Zülüm olacaq. Eləcə də bundan sonraki 7-ci sıranı da bu 6-cı sıranın arxasına toxuyacaq. Ona görə boş eləmək lazımdır. Yine keçirik arxaya. Biraz sürətlənməyə çalışım gerek. Videomuz ne kadar uzandı. Konuşma. Tak, burada pauzanı basacağım kızlar. Böyle onu sıranın sonuna yaxın görüşərik. Tak kızlar, deməli bunu axıra qədər toxudum. Sayırıq. Burada məndə indi 46 dənə bu sütunlardan var. Hörükləri sayıram bunun üstünə başına, okey. 48 dənə olmalıdır. İndi bunu göstərim. 47 ilə 48-ci hardan peydahlanacaq? Baxın, burada deməli bu ağ rəngin birləşmə yerini görürsünüz. Bunun arxası birazca fərqli olur. Birazca. Ona görə bu birləşmə nöqtəsində sırf bunun arxası. Ona görə bunu çeviririk. Burada bukvallə nə tapırıqsa ona da ilişdiririk. Məsələn, bax bura. Burayla belə də seçə bilərsiniz, ikisini götürüb. Okay. Bağlanma nöqtəsi biraz fərqli olur, ona görə özünüz baxın. Mən keçdim bunun ikisinə də. Bir dənə kulturunu göstərim buranı. Deməli, bu bizim bu hörüyümüz. Bunu da çeviririk belə. Arxada baxın, horizontal gələn xəttlər var. Ya birini ya da ikisini götürə bilərsiniz. Bu olur 47. Toxudum. Və bu sap qabaqdadır, okey. İlmə qabaqdadır, ağ sapın ilməsi. Yumaqdan gələndə arxada. Və indi biz bunu, baxın, bu bizim marker olan birinci sütunumuzun başıdır. Həmin bu başındakı bu markerli hörük hardan çıxır? Buradan. Bunun içinə keçirəm.
Sıranı belə bağlayıram. Bu da oldu. Bu 48-ci ilmə hörük. Okey, saya mütləq fikir vermək lazımdır. 48. Bu 48 dənə olmasa sonra kvadratımıza düzəməlli toxuya bilməyəcəyik. Oy. Tak, indi bu nanə rəngi sapı kəsə bilərik nəhayət ki. Bu bizə artıq lazım olmayacaq. Bu öz işini gördü. Tak, bunu buradan çıxardırıq. Burada bir fişka eləyək. Baxın, burada bu hörüklərin gəlişi belə kəsilməsin deyə nə edirik? Bunu demək olar ki, bütün videolarımda göstərmişəm ən sonda. Kənarları düz necə saxlamaq lazımdır. Burada da göstərirəm. Deməli, bu sap hansı hörüyün içindən çıxır? Bunun. Bundan sonraki dərhal solda gələni buraxırıq. Bu birisinin içindən arxadan qabağa keçirəm. Belə. Kəsilmiş sapı buradan keçirdirəm arxa tərəfə. Sonra bayaq ki həmin bu sap hansı hörüyündən içindən çıxırdı? Bunun ən başdakı hörüyə qayıtdı. Bura arxadan qabağa keçirəm, amma ortasından çıxıram. Yəni bir yarısını götürürəm ancaq. Bunu çəkirəm və bu quyruğu bir daha buradan keçirdirəm. Gördünüz? Səliqəli sap qırığı hardadır bilinmir. Keçdi arxaya. Ay, indi keçək qızlar. Vay vay, 54 dəqiqədə video gedir. Okay. Gəlin bu kvadratın da axırına çıxaq. Deməli, bu ağ sapımızı dartırıq. Deməli, indi buna baxırıq bu hardan çıxır. Düz bunun yanındakı sol tərəfdə ilmə var. Arxadan qabağa bura keçirəm. Çalışın düz bunun kökünə keçin. Dibinə, aşağısına. Bunu keçirtməliyəm arxaya. Belə. Burada da ehtiyatlı olaq. Heç nəyə ilişməsin, heç nəyimizi dartmasın. Zülümlə toxmuşuq bura qədər. Bunu daraldırıq. Okay. Burada indi qızlar bayaqki kimi bu hörüklərin arxasına toxuyuruq. Yaxınlaşdıraq. Deməli, bu birinci ilməni. Bu hansının arxasındadır? Elə onun arxasına da toxumaq lazımdır. Deməli, bu harda yerləşir? Ən yaxın ora ilə sıxışdıraq. Bu horizontal xətt var bunun. Ağı buradan keçirdək. Görək bura, Naz Qəmzə. Okey. Bunu çıxartdım. Düzdür. Deməli, hara getdi bu? Buradan 1, 2, 3 zəncir toxuyuram. Bu 3 dənə zəncir, bir dənə bir atmalı sütun kimi hesaba alınır. Sap alıram, artıq bir atmalı sütunları toxuyuruq nəhayət ki. Amma tamlıqla yox yenə. Deməli, sap alıram, eyni bu təzə sapı, bu ağ rəngi hardan çıxartdıq, onun içinə keçirəm. Əgər çox boşdursa, bir dənə də nəsə şeyin arxasına keçirdin sapını, qoy 2 dənənin arxasında olsun. Yenə də dartmadan boş-boş toxuyuruq. Rahat. Sap çıxardıram. Sap alıram, 2 toxuyuram. Belə. 2 dənə zəncir. Və 2 dənə də bir atmalı sütun eyni bu yerə toxuyuram. Sap alıram, gedirəm bura. Zülümümüzün sonuncu sırasıdır. Bu 1.
Bu bizim kvadratımızın ilk sırasının ilk bucağı. 2 dənə bir atmalı sütun, 2 zəncir, 2 sütun. İndi sıranı başladıq deyə burada 3 zəncirdən başladıq o heç də. Bilirsiniz yəqin ki. Gedirik indi növbəti hörüyün arxasına. Bax indi biz bu hörüyün arxasına toxuduq. İndi bunun yanındakının arxasına gedib bir dənə bir atmalı sütun toxuyuruq. Gəlin belə göstərim. Deməli, məsələn bu hörüyün arxasına toxuyacağım mən. Bunun arxasına çevirirəm. Deməli bu hörüyün arxasında nə var? Bir bu horizontal, bir bu. İkisini də götürürük. Çünki birini bərkidəndə dartılacaq, deformasiya olacaq. Burada belə əziyyətlər çəkirik. Bu 2 dənə horizontal xətti götürmək lazımdır. Bu buradan dartıldı. Necə var? Bunu çəkirik. Sap alıram. Buradan belə keçirəm. Sapı çıxardıram. Bu aldığım hara getdi bə? Növbəti hörüyün arxasına bir dənə də bir atmalı sütun. Məsələn bu məşğuldur, o birisinə gedirik. Ardıcılığı yadda saxlayın. Bucaq üçün bir nöqtəyə 2 sütun, 2 zəncir, 2 sütun toxuyuruq. Bundan sonra hər ilməyə bir dənə sütun toxuyuruq. Deməli, bucaqdan sonra 2 dənə sütun, bir atmalı toxuduq. Bundan sonra 7 dənə ilməyə, 7 dənə hörüyün arxasına, 7 dənə hərəsinə birər-birər bir atmalı yarım sütun toxuyuruq. Sap alıram. Yine keçirəm arxaya. Bir bunu götürürəm. Bir də bunun yanındakini belə götürürəm. Sap alıram. Üçünü də toxuyuram. Baxın, mən sayda çaşdıranım. Ona görə ilk yarım sütunu toxuyan kimi bura dərhal başına bir dənə marker. Bu birinci yarım sütundur. İndi bundan sonra da toxuduqlarımızı saymaq asan olacaq. Məcburi bir şey deyil. Bunu mən edirəm sadəcə. Sap alıram. Keçirəm arxaya. Nə qədər boş toxusanız buna qədər olan sıraları, o qədər də bax bunları yerləşdirmək rahat olacaq sizə. Sap alıram, çevirirəm. Da 1, 2, 3, 4, 5 ikisi də lazımdır. Cəmi olsun 7 dənə.
Bax, yadımdan çıxdı. Bax, yenə saymalıyam. 1, 2, 3, 4, 5, 6, 7. Düzdür. İndi bu 7 dənə yarım sütundan sonra 2 dənə ayrı-ayrı bir atmalı tam sütun toxuyuruq. Bir dənə atıram. İki toxuyuruq burada. Yine növbəti yerə gedirəm. Okay. İndi növbəti bu yerə bucaq toxuyuruq. Burada toxuduğumuzu. Getdik. Yenə bax bu növbəti yerə. Tak, bu bir sütun. Yine eyni yerə yerləşdirirəm. Bu 2 sütun. 2 zəncir bucaq boşluğu üçün. Sabun qutardı. Və 2 dənə də sütun. Deməli bizim bir dənə tam tərəfimiz və 2 bucağımız hazırdır. Gəlin sizə onu çəkeyim. Deməli kvadratın kənarı necə olacaqdır? Deməli, допустим, biz buradan başlayırıq da toxumağa. Deməli 2 dənə bir atmalı sütun burada. 2 dənə bir atmalı sütun burada. Bu bizim bucağımızdır. Bu bucaq da hamısında eyni olacaq. Okay, indi başqa rəngi götürək. Deməli, bucağı toxuyandan sonra növbəti ilməyə bir dənə bir atmalı sütun toxuyuruq. Yəni bunlardan növbətiyə yenə bir dənə bir atmalı sütun toxuyuruq. Sonra 1, 2, 3, 4, 5, 6, 7 dənə bir atmalı yarım sütun toxuyuruq. Toxuduq. Yəni bu bayaqki var. Onun da işarəsi budur. T hərfi kimi. Sonra yenə bir atmalı sütun toxuyuruq 2 dənə. Bax bu şariklər hörüklərdir. Yox, hörüyün arxasına toxuduq onlar da ilmə. Sonra gəlir yenə bucaq. 2 dənə sütun bura. 2 zəncir. 2 dənə də sütun bura. Okay. Və tərəfimizi davam edirik. Buradan yenə gələcəkdir. Bir dənə ilməyə bir atmalı sütun, sonra yenə bir atmalı sütun, sonra 1, 2, 3, 4, 5, 6, 7, bunları hamısı yarım sütunlar. Pisciyini də çəkirəm, fikir verməyin. Sonra yenə gəlir 2 dənə bir atmalı sütun və yenə gələcək bucaq. Bucağımızı da artıq bilirik də 2 sütun, 2 zəncir, 2 sütun. Bu da belə oldu, bağışlayın. Deməli, lazımdırsa screen eləyin. Yəni bu məntiqlə gedirik. Ona görə lazımdır bizə 48 dənə bu ilmədən lazımdır ki, o 48 dənə ilmənin içinə artıq siz əskiyəsiz bu sütunları yerləşdirib kvadrat əmələ gətirə bilək. Bunu indi niyə belə başa saldım? İndi pauzanı basacağım. Bu tərəflərin hamısını eyni şəkildə toxuyub davam eləyirəm. Okay? Baxın, bucağı toxuduq. Bucaqdan sonra gələcək
1, 2, 2 dənə bir atmalı sütun, sonra 7 dənə yarım sütun, sonra yenə 2 dənə bir atmalı, 1 dənə bucaq, bucaq da standartdır. В общем, toxuyursunuz, sıranın sonunda görüşək. Tak, kızlar, sıranı bitiririk. Şükür Allah'a. Deməli, həmişəki kimi bağlayaq sıranı. Burada əgər bu bir sıra kvadrat sizə kifayətdirsə, burada bunu bitirirsiniz, bağlayırsınız. Dar oldu, okey. Əgər bəs deyilsə, buradan sap alıb davam edirik. Baxın, gəlin göstərin başlanğıcını. Tak, 3 dənə zəncir qaldırdıq bu sütunun üstünə. Bu sütun şərti sütundur da, sıranı zəncirlə başlayırıq. Deməli, burada, ümumiyyətlə bu sırada hər sütunun üstünə, vacib deyil, bir atmalı sütun yoxsa yarım sütun. Hər birinin üstünə bir dənə bir atmalı sütun toxuyursunuz. Toxuyursunuz, toxuyursunuz. Bucaqda həmişəki kimi eyni. 2 dənə bir atmalı sütun, 2 dənə zəncir və yenə 2 dənə bir atmalı sütun bura. Bucaqlar bütün sıralarda eyni olacaq. Neçə sıra kvadrat istəsəniz toxuya bilərsiniz əlbəttə ki, bunun ətrafına, okey. Birinci kvadrat həmişə eyni olacaqdır. Birinci sırası kvadratın. İkinci və daha sonra eyni olur. Sonra bunları görürsünüz. Burada artıq sütunlar gəlir. Hamısının başına bir dənəsini toxuyub gedirsiniz. Bu qədər. Всё. Sadə. Sıranı da bağlamağı bilirsiniz. İkinci və daha sonraki sıralarda ancaq və ancaq bir atmalı sütunlar toxuyuruq. Belə. İnşallah ki, xoşunuza gəldi qızlar. Like eləyin. Şərhlər yazın. Mənə də xoş olar. Əziyyət çəkirəm. Xoş toxumalar sizə.